Bilirsiniz, bu yaxınlarda İranın hansısa əyalət mollası ağzını açıp Azərbaycana karşı iftiralar uydurmuşdur. Mənə məlumat verildi, mən dedim ki, fikir verməyin hansısa əyalət mollasının sözleriyle biz indi bu sözlərə əhmiyyət verəsi deyirik ki. O kimdir ki? Yani sadəcə olaraq əhmiyyət verməyin. Amma sonra əfsuslar olsun ki, rəsmi şəxslər bizə qarşı əsassız ittihamlar irəli sürməyə başlamışlar. Güya ki, Azərbaycan bu bölgələrə İsraili gətirib. Gözlərini açdılar, görsünlər. Harada bunlar İsraili burada görüblər? Burada bir adam da yaşamır. Burada bir bina da yoxdur. Sübutlar var, yoxdur. Sübutlar yoxdursa, herkes gerek dediği sözlere göre cevabdehliyi daşısın. Biz imkan verə bilmərik ki, bizə qarşı kimsə əsassız iftira uydursun. Azərbaycan müstəqil siyaset aparan ölkədir. Bunu herkes bilir. Və birinci il deyil ki, müstəqil siyaset aparırıq. Və qonşularımızla müstəqil siyaset əsnasında münasibətləri qururuq. Və bütün başqa ölkələrlə və heç kim bizim daxili işimizə qarışmasın. Biz hansı ölkə ilə, hansı səviyyədə münasibətlər qururuq, bizim öz işimizdir.